Salam əziz kanal izləyiciləri. Bugün sizə Qəbələdə Axundov küçəsində yerləşən bir torpaq sahəsini göstərmək istəyirəm. 4.2 sot torpaqdır. Əsas yolun sol tayındadır. Gördüyünüz kimi kənarı hasarlıdır. Mənzərəli yerdə yerləşir. Qeyd edim ki, Qəbələdə Axundov küçəsi çox perspektivli bir yerdir turizm baxımından. Əziz izləyicilər, kanala abunə olmağı unutmayın. Gördüyünüz bu torpağı əldə etmək istəsəniz, əlaqə saxlayın. 4.2 sot 45.000 manata təklif olunur.